2020-ci ildə at ilində doğulanları nə gözləyir? İlin əvvəli biraz gərgin başlaya bilər. Bunun səbəbini isə başqalarında deyil, məhz özünüzdə axtarmalısınız. Çünki üzərinizə düşən öhdəlikləri yerinə yetirərkən bir qayda olaraq məsuliyyətsizlik də edirsiniz. Bu isə xoşagəlməz fəsadlar, inciklik və narazılıq yaradır. Yəqin ki, tövsiyələrimizə riayət edib, hər bir işdə daha diqqətli addım atacaqsınız. Astrologiyadan da yəqin ki, bilirsiniz ki, Şovlilinin rəqibi, düşməni, gözü görmək istəmədiyi at ilidir. Bunlar bir-birinə rəqibdir. Yəni, astrologiyada 6 ildən, özündən 6 il böyük və sonra sənə düşmən sayılır. Düşmən deyəndə, yəni, bir-birinizi anlamayan, rəqib olan, bir-birinə qarşı olan. Bu səbəbdən doğrudan da qətiyyətli və diqqətli olmağınız il ərzində daha vacibdir. Fevralın sonlarından başlayaraq uzun müddət üzərində çalışdığınız layihələrdən ən azı ikisi öz reallığını tapacaq. Yəni iki planınızdan biri öz reallığını tapacaq. Bu səbəbdən bütün gücünüzü səfərbər etməlisiniz. Çünki bununla siz maliyyə problemlərinizi əməlli başlı həll edə, üstəlik nüfuzunuzu kifayət qədər artıra bilərsiniz. Ümumiyyətlə isə, bütün göstəricilər yaz aylarından etibarən məşhurluq zirvəsinə qalxacağınızı bəyan edir. Ailə sevgi məsələlərində başa düşülən olmağa çalışın. Kobudluq, qabalıq, acıdillik yalnız özünüzə zərər verə bilər. Evlənmək üçün 30 yaşlı atların bəxti daha çox gətirəcək. Onların əksəriyyəti hətta məhərrəmlikdən dərhal sonra, yəni təxminən oktyabrın 20-sindən sonra subaylığın daşını atacaqlar. Qərb astroloqları xarici vətəndaşlarla ailə qurmağın uğurluluğundan da bəhs edirlər. Amma gərək hər bir dinləyicimiz, izləyicimiz unutmasın ki, evlənərkən öz soyunu körləməməlidirlər. Başa düşülən insanla evlənməlidirlər. Onun dinini, əqidəsini, mentalitetini qəbul edən birisi ilə evlənməlidirlər. İl ərzində səhhətlə bağlı hər şey qaydasında olacaq. Amma istirahətə az vaxt tapacaqsınız. Buna baxmayaraq, yəni səhhətinizlə bağlı sizi narahat edən hansısa bir problem olmayacaq. Məndən bu qədər, diqqətinizə görə sağ olun. Kanalımıza abunə olmağı unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur.